edilən bəzi binalarda kommunal xidmətlər niyə göstərilmir? Qaz, su xətləri çəkilməmiş bina istifadəyə verilə bilərmi? Avtomobillərin görünüşünü dəyişmək üçün istifadə edilən tuninglərə bizdə icazə varmı? Hansı hallar konstruksiya dəyişikliyi hesab olunur? Şadlıq saraylarında köhnə yeməklər verilir. Toya gələnlərin yediyini burnundan tökən işbazlar necə cəzalandırıla bilər? Hər səhər 7:40-dan 2 saat ərzində dünyada və ölkədə olanları bərabər müzakirə edəcəyik. Yeni günə doğru xəbərlərlə başlayın.